Koronavirusuna bağlı statistikaya nəzər salaq. Ölkəmizdə aktiv koronavirus xəstələrinin və virus qurbanlarının sayında azalma var. Belə ki, son sutkada koronavirus infeksiyasına 432 yeni yoluxma faktı qeydə alınıb. 1024 nəfər müalicə olunaraq sağalıb. 10 nəfər vəfat edib. Aktiv xəstə sayı 9460-dır. Operativ qərargahdan verilən məlumata görə, ölkədə indiyədək ümumilikdə 330701 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 316439-u müalicə olunaraq sağalıb. 4802 nəfər vəfat edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 11116, bugünə dəysə ümumilikdə 3404046 test aparılıb.